Məşhur müğənni Bətura Hüseynova bir vaxtlar yaxın dostu olduğu duet ortağı Sahib İbrahimovu tənqid edib. O, əziyyətinin yerə vurulduğunu deyib. Sitat: "Biz 5 duet oxumuşuq, amma bütün əməyim, əziyyətim yerə vurulub. Əvvəllər başa düşmürdüm, niyə belə edir, dərdi nədir, niyə duet ortağım arxamca iş çevirdi. Sən mənimlə məşhur oldun, efirlərə çıxa bilmirdin. Asif Kərimov səni ona görə mənimlə bir araya gətirdi. Hamımızın əməyini yerə vurdun." Bətura bildirib ki, ifaçı toylara gedib və onun qonorarını ödəməyib. Sitat: "Hər zaman hamı deyirdi, ən uğurlu dueti Bətura ilə olub. Məni az qalırdın qucağında daşıyasan, maşına qucağında otuzdurasan. Mənə bir təşəkkür belə etmədin, demədin ki, halallıq ver. Mənimlə oxuyasan deyə bir il gözlədin. Zaur Kamal məni çəkəndə həmişə yanımda olurdun. Gedib deyirdin ki, masadakıların pulunu ödəmişəm, başımıza vururdun. Getdiyin yerlərdə deyirdin ki, Bəturənin kliplərini mən qarşılayıram. Amma demirdin ki, Bətura hesabına 5 toyunun sayı ona qalxmışdı. Gəlib deyirdin ki, məni toylarda istəmirlər, səni güclə salırdım. Hətta toydan mənə qonorar da ödəmirdin. Toy sahibləri bəlkə mənə qonorar ödəmişsiz, amma o gətirib verməyib. Deyirdim, mahnılara pul xərcləmişəm. Studiya dostumuzun idi, ansamblda özünün idi. Hara xərclədim pulu? Sən kimsən mənə pul xərcləyəsən? İndi duetimiz yenidən trend olub. Hətta o sahibi hədəliyib. Mən kirayədə oturdum, əziyyət çəkdim. Sən isə mənimlə oxuduğun duet sayəsində pullar qazandın. Bir də eşitsəm ki, həmin dueti başqa müğənni ilə oxumusan, birinci səni, sonra da həmin müğənnini biabır edəcəm. Sən kimsən ki, sənə görə mənə söz gəlsin. Nə görünüşün, nə savadın mənə yaraşır. Səni toyda, orada-burada bəziyən mən idim." Statın sonu.